Azərbaycanın mülki aviasiyası özünün sürətli inkişaf və tərəqqi dövrünü yaşayır. Ölkəmizin hava nəqliyyatının modernləşdirilməsinə xüsusi diqqət göstərilir. Regionun nəhəng avia şirkətinə çevrilmiş Azərbaycan hava yolları həm regionda, həm də MDB-də yeni avialaynerlərin sayına görə liderlərdəndir. Heydər Əliyev Beynəlxalq Hava Limanında yeni Azər Aeronavigasiya Hava Hərəkəti İdarəsinin hava hərəkətinin idarə edilməsi baş mərkəzinin yeni binasının açılışı da bu hava limanının strateji əhəmiyyətini daha da artırır. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin Azər Aeronavigasiya Hava Hərəkəti İdarəsi ölkəmizin hava məkanında və bütün aeroportlarında uçuşların idarə edilməsi ilə bağlı fəaliyyət göstərir. Bu idarə ölkəmizin quru və su sərhədlərində, ümumilikdə 165,4 min kvadrat kilometr ərazidə hava gəmilərinin uçuşlarını idarə edir və onun xidmət göstərdiyi hava dəhlizinin uzunluğu 8 min kilometrdən çoxdur. Dünyanın böyük sayda avia şirkətləri Avropadan Asiyaya və geriyə uçuşlar həyata keçirərkən Azərbaycan hava məkanına daha çox üstünlük verirlər. Bu baxımdan Azər Aeronavigasiya Hava Hərəkəti İdarəsinin hava hərəkətinin idarə edilməsi baş mərkəzi üçün yeni inşa olunan bina mühüm əhəmiyyət kəsb edir. Oktyabrın 2-sində Prezident İlham Əliyev və Xanım Mehriban Əliyeva Azər Aeronavigasiya Hava Hərəkəti İdarəsinin hava hərəkətinin idarə edilməsi baş mərkəzinin yeni binasının açılış mərasimində iştirak etdilər. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin prezidenti Cahangir Əskərov məlumat verdi ki, istismara verilən hava hərəkətinin idarə edilməsi baş mərkəzinin yeni binasının ümumi sahəsi 5000 kvadrat metr və dispetçer qülləsi daxil olmaqla hündürlüyü 65 metrdir. Dövlət başçısı foyedə, virtual muzeydə Azər Aeronavigasiya Hava Hərəkəti İdarəsinin fəaliyyətindən bəhs edən filmə baxdı. Binada həmçinin Azər Aeronavigasiya Hava Hərəkəti İdarəsinin Administrasiyası, İnformasiya Mərkəzi, İdarənin İnkişaf Şöbəsi, Uçuşların Təhlükəsizliyi Şöbəsi, ixtisaslaşdırılmış treninqlərin keçirilməsi üçün müasir avadanlıqla təchiz olunan otaqlar, konfrans salları, yeməkxana və digər texniki otaqlar yerləşir. Burada hava hərəkətinin idarə edilməsi dispetçerlərinin həm standart, həm də qəza vəziyyətlərinə hazırlanması və təkmilləşdirilməsi üçün trenajor kompleksi yaradılıb. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva komplekslə tanış oldular. Bildirildi ki, Hava Hərəkəti İdarəsi qülləsində radiolokasiya nəzarəti və vizual müşahidə üçün dispetçer trenajoru quraşdırılıb. Burada dispetçerlər üçün istirahət otaqları da yerləşir. Dövlət başçısı Baş Hava Hərəkəti İdarəsi Mərkəzinin əməliyyat zalı ilə tanış oldu. Əməliyyat zalından Azərbaycanın bütün ərazisində hava hərəkəti idarə edilir və nəzarət aparılır. Marşrutda, uçuşda və enmədə hava gəmilərinin hərəkətini avtomatlaşdırmağa imkan verən bu müasir sistem aerodrom ətrafında uçuşların yüksək təhlükəsizliyini təmin edəcək, həm hava limanının, həm də tranzit axınlarının buraxılış qabiliyyətini artıracaq. Bu sistemlə dispetçer radiolokasiya, uçuş məlumatlarını, uçuşun planlarını qonşu ölkələrin əlaqəli hava hərəkətinin idarə etmə mərkəzləri ilə onlayn rejimdə idarə etmək mümkündür. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva qüllə ilə tanış oldular. Dispetçer idarə etmə məntəqəsi 65 metr hündürlükdə yerləşir. Buradan ətraf ərazilər 360 dərəcə müşahidə edilə bilir. Məntəqədə aerodromda uçuşların idarə edilməsi avtomatlaşdırılmış sistemlərlə təchiz edilən dispetçer masaları, hava yer ultraqısa dalğalı radio rabitə sistemi, perronda hava gəmisinin hərəkətinə video müşahidə sistemi quraşdırılıb. Sonra Prezident İlham Əliyev Azər Aeronavigasiya Hava Hərəkəti İdarəsinin hava hərəkətinin idarə edilməsi baş mərkəzinin işçiləri ilə görüşdü. Sabahın xeyir olsun, salam əleyküm. Bugün Aeronavigasiya İdarə Mərkəzinin yeni binasının açılışını biz qeyd edirik. Bu münasibətlə sizi təbrik edirəm. Gözəl binadır, tarixi görünüşü də gözəldir. Gözəl memarlıq abidəsidir. Eyni zamanda burada bütün lazımı təchizat da təmin edilib, gözəl şərait yaradılıb. Burada işləyənlər üçün və ən müasir avadanlıq quraşdırılıb. Əlbəttə ki, yeni mərkəz əvvəlki mərkəzdən böyük dərəcədə fərqlənir. Burada həm müşahidə aparmaq üçün gözəl imkanlar var. Hər iki zolaq çox gözəl görünür. Eyni zamanda bu artıq müasir standartlar deməkdir. Ümumiyyətcə, Azərbaycanda hava nəqliyyatının inkişafı üçün çox böyük işlər görülür. Hava nəqliyyatı vacib bir sahədir hər bir ölkə üçün Azərbaycanda. Deyə bilərəm ki, bu sahədə çox gözəl nəticələr vardır. Son illər ərzində bizim bütün əsas hava limanlarımız əsaslı şəkildə təmir edilib, yaxud da ki, yenidən tikilibdir.
Gəncə, Naxçıvan, Lənkəran, Yevlax aeroportları yenidən qurulub və eyni zamanda Qəbələ, Zaqatala aeroportları da tikilmişdir. Yəni 6 aeroport tikilmişdir ki, bugün tam şəkildə bizim tələbatlarımızı ödəyir və beləliklə Azərbaycanda uzun illər bundan sonra da hava nəqliyyatının inkişafı üçün gözəl imkanlar yaranır. Əvvəlki illərdə bu aeroportların vəziyyəti o qədər də ürəkaçan deyildi. Onlar demək olar ki, yarı dağılmış vəziyyətdə idi. Bugün isə onlar ən yüksək standartlara cavab verir və sərnişinlərə çox gözəl xidmət göstərilir. Bununla bərabər Heydər Əliyev Beynəlxalq Aeroportunun yeni aerovağzal kompleksinin tikintisi artıq başa çatmaq üzrədir. Burada da çox gözəl işlər görülübdür. Əvvəlki köhnə aerovağzal əsaslı şəkildə təmir edilib. Yeni aerovağzal isə hesab edirəm ki, dünyanın ən gözəl aeroportlarından biri olacaqdır. Həm onun xarici görünüşü, həm daxili dizaynı və bütün infrastruktura ən yüksək səviyyədədir. Mən hesab edirəm ki, bu aeroport memarlıq nümunəsi kimi müxtəlif kataloqlarda öz əksini tapacaq. Çünki bunun quruluşu da, dizaynı da, ümumiyyətcə yanaşması da çox orijinaldır və böyük məna daşıyır. Yuxarıdan baxanda elə bil ki, qanadları açmış bir quşu əks etdirir. Yəni, bugün ölkəmiz də yüksəliş dövrünü yaşayır. Azərbaycan da sürətlə inkişaf edir və bu aeroportun bu formada tikilməsi həm rəmzi məna daşıyır, eyni zamanda bu müasirlikdir, yenilikdir və bu aeroport dünya miqyasında seçilən aeroportlarından biri olacaqdır. Hava nəqliyyatının inkişafı üçün bütün lazımı tədbirlər görülür. Son 10 ildə 30-dan çox yeni təyyarə almışdır və demək olar ki, bütün alınan təyyarələr dünyanın aparıcı şirkətlərin məhsullarıdır və beləliklə sərnişinlərin rahatlığı üçün və təhlükəsizliyi üçün bütün imkanlar vardır. Bununla bərabər 20-yə yaxın helikopter alınmışdır. Bu da çox lazım olan sahədir həm biznes üçün, həm neft-qaz əməliyyatlarının aparılması üçün. Və ümumiyyətcə, gələcəkdə helikopter hava nəqliyyatı hesab edirəm ki, Azərbaycanda daha da geniş şəkildə yayılacaq və inkişaf etmiş ölkələrdə olduğu kimi bizdə də bu sahə gələcək üçün vacib olan sahə kimi özünü göstərməlidir. Digər sahələr, nəqliyyat sektoruna aid olan bütün başqa sahələrdə yaxşı nəticələr var. Hava nəqliyyatı, dəniz nəqliyyatı, dəmir yolu nəqliyyatı, biz böyük infrastruktura layihələri icra edirik. Bakı-Tbilisi-Kars dəmir yolunun tikintisi uğurla davam edir. Və bu layihə qitələri birləşdirən layihə olacaqdır. Avropanı Asiya ilə birləşdirən layihə olacaqdır. Yaxınlarda Bakıda yeni gəmi qayırma zavodunun tikintisi də nəqliyyat infrastrukturuna verilən böyük bir dəstək olacaq. Biz artıq özümüz bütün növ gəmiləri istehsal edəcəyik. Yəni, Azərbaycan və Bakı dünyanın logistika və nəqliyyat mərkəzinə artıq çevrilibdir. Nəzərə alsaq ki, Azərbaycanda yük daşımalar artır və Azərbaycan tranzit ölkəsi kimi öz imkanlarını genişləndirir və bugün beynəlxalq uçuşlar, onların sayı artır və Azərbaycanda fəaliyyət göstərən şirkətlər, o cümlədən kargo aviasiyada da ön plandadılar. Yəni, nəqliyyatın bütün sahələri Azərbaycanda inkişafdadır. Sərnişin nəqliyyatı, yük nəqliyyatı və bütün digər lazım olan məsələlər öz həllini tapır və bu ölkəmizin gələcək imkanlarını böyük dərəcədə artıracaq. Azərbaycan tranzit ölkə kimi əvəz olunmaz ölkəyə artıq çevrilir. Bu bizim böyük üstünlüyümüzdür və əlbəttə bu sahənin inkişafı gələcəkdə bizə böyük mənfəət gətirəcək. Bugün qoyulan investisiyalar böyük ölçülərlə qoyulur və
və bu belə də lazımdır. İnfrastrukturaya qoyulan investisiyalar ölkənin inkişafını şərtləndirir. Ancaq əlbəttə ki, infrastrukturanın yaradılması ilə bərabər bu investisiyalar qayıdacaq və ölkəmizə bundan sonra uzun müddət ərzində gəlir gətirəcək, bizim qeyri-neft sektorumuzu inkişaf etdirəcək və beləliklə ölkəmizin uğurlu inkişafını təmin edir. Bugün bu mərkəzin açılışı, bax, bu görülən işlərin tərkib hissəsidir. Bu gözəl binanın açılışı münasibətilə sizi bir daha ürəkdən təbrik edirəm. Sizə yeni uğurlar arzulayıram. Sağ olun. Azərbaycanda sərnişin daşımalarının həyata keçirilməsi üçün aerovağzal binası 1933-cü ildə yaradılıb. Respublikamızda beynəlxalq standartlar səviyyəsində aerovağzal kompleksi isə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə tikilib və 1999-cu ildə istismara verilib. Cəmi bir neçə il ərzində Bakı aeroportunda uçuş enmə zolaqları və yönəldici yollar yenidən qurulub. Uçuşları idarə etmə sistemləri müasirləşdirilib. Radio naviqasiya və meteo avadanlıq yenilənib. Digər silsilə tədbirlər reallaşdırılıb. Son illərdə Azərbaycanın mülki aviasiyası intensiv inkişaf mərhələsinə qədəm qoyub. 2004-cü ildə beynəlxalq standartlara cavab verən Naxçıvan Beynəlxalq Hava Limanı işə düşüb. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində 2006-2008-ci illərdə bir-birinin ardınca Gəncə, Zaqatala və Lənkəranda hava limanları istismara verilib. Daha sonra Qəbələdə və Yevlaqda hava limanları inşa olunub. Bundan əlavə sərnişin və yük daşımalarının daha müasir səviyyəyə çatdırılması üçün təyyarə və helikopter parkı yenilənib. Azərbaycan Hava Yollarının təyyarə parkı dünyanın tanınmış şirkətlərindən alınan yeni və müasir təyyarələrlə zənginləşdirilib. Hazırda Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin təyyarələri dünyanın onlarla ölkəsinə və şəhərlərinə uçuşlar həyata keçirir. Son illərdə ölkəmizdə mülki aviasiyanın inkişafı istiqamətində görülən tədbirlərdən biri də Heydər Əliyev Beynəlxalq Aeroportunda yeni aerovağzal kompleksinin tikintisinə başlanmasıdır. Oktyabrın 2-sində Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva Heydər Əliyev Beynəlxalq Hava Limanının yeni aerovağzal kompleksində aparılan tikinti quraşdırma işlərinin gedişi ilə tanış oldular. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin Prezidenti Cahangir Əsgərov görülən işlərlə bağlı dövlət başçısına məlumat verdi. Qeyd olundu ki, layihənin həyata keçirilməsində məqsəd sərnişin və yük daşımaları ilə bağlı xidmətin səviyyəsini daha da yüksəltmək, eləcə də təyyarə uçuşlarının təhlükəsizliyini dünya standartlarına uyğunlaşdırmaqdır. Yeni aerovağzal kompleksi istifadəyə veriləndən sonra ildə 3 milyon sərnişinə xidmət göstərmək mümkün olacaq. Ən müasir standartlara cavab verən aerovağzal kompleksinin sahəsi 58 min kvadrat metrdir. Üç bucaq formasında inşa edilən 4 mərtəbəli yeni aerovağzal binası istifadəyə verildikdən sonra burada beynəlxalq reyslər yerinə yetiriləcək. Mövcud terminal vasitəsilə isə yerli avia reyslər həyata keçiriləcək. Yeni terminal binasında müasir eskalator və sərnişin liftləri quraşdırılıb. Burada beynəlxalq aviasiyada istifadə olunan ən son elmi-texniki yeniliklərin tətbiqi həyata keçiriləcək. Müasir görünüşü ilə diqqəti cəlb edən yeni aerovağzalda sərnişinlərə xidmət ən yüksək tələblər səviyyəsində qurulacaq. Ən son avadanlıqların tətbiqi uçuşların təhlükəsizliyini hər tərəfli imkan yaradacaq. Aerovağzal binasının ərazisində eyni vaxtda 8 təyyarəni qəbul edə biləcək teleskopik traplar quraşdırılacaq. Sonra Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva yeni istifadəyə verilmiş Airbus 340 təyyarəsinin salonuna baxdılar. Qeyd olundu ki, bu təyyarələr yüksək komfortu ilə seçilir və sərnişinlərin rahatlığı üçün hər cür şəraitə malikdir. Bu təyyarələr təhlükəsiz uçuşların həyata keçirilməsində də mühüm əhəmiyyət kəsb edir. Görülən işlərlə yaxından tanış olan dövlət başçısı müvafiq tapşırıqlarını verdi.
Hava hərəkətinin idarə edilməsi, baş mərkəzinin yeni binasının istismara verilməsi, hava məkanında uçuşların təhlükəsizliyinin təmin olunmasına mühüm töhfə verəcək. Burada tətbiq olunan sistemlərin istismara buraxılması yaxın gələcəkdə hava hərəkətinin xidmət göstərilən trafikinin həcmini artırmağa, ölkəmizin hava məkanının buraxılış qabiliyyətini genişləndirməyə, həmçinin Heydər Əliyev Beynəlxalq Aeroportu üzərindən hərəkət edən və aeroporta enən hava gəmilərinə göstərilən xidmətin keyfiyyətini yeni səviyyəyə qaldırmağa imkan verəcək.